qardaşımız Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. 82-ci il 29 Mart'da bu dünyaya qədəm qoydu bir kişi oldu. 82-ci il 29 Mart'da bu dünyaya qədəm qoydu bir kişi oldu. Mərd doğuldu, mərd yaşadı, məqsədə çatdı. Düz 30 yaşında oldu qanuni oğru. Böyük nüfus sahibidir bir cavan insan. Şir ürəkli, cəsarətli, mehriban insan. Sən bizim xoş arzumuzda, diləyimizdəsən. İçərdə də, bayırda da, ürəyimizdəsən. Bizim böyük qardaşımız Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. Bizim böyük qardaşımız Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. Şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. Bizim böyük qardaşımız Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə. Bizim böyük qardaşımız Saran Hacı. Sən adın hər yanda şərafətdir bizə. Həm öz sadəliyin, həm də uğru adın bu dünya durduqca fəxar etdi bizə.